Madagaskara nิศtihesal etdiyi bitki tərkibli koronavirus dərmanına daha bir Afrika ölkəsi müştəri çıxıb. Xəbər Qlobal xəbər verir ki, Konqo Demokratik Respublikası da rəsmi səviyyədə bu dərman üçün Madagaskara müraciət edib. Bu barədə ölkənin Rabitə Naziri Thierry Ongala Twitter vasitəsilə açıqlama verib. O bildirib ki, Madagaskar və Konqo Demokratik Respublikalarının prezidentləri arasında sözə gədən dərmanla bağlı video görüş olub. Görüş zamanı Konqonun COVID-19 oranges adlı dərmanı almaq istəyi və bunun üçün Madagaskara xüsusi kargo təyyarəsi göndərəcəyi müzakirə olunub. Qeyd etdik ki, Madagaskar Araştırma İnstitutunun alimler tarafından malarya muhalifesinde istifade olunan Artemisia bitkisi ve bu ülkedeki diğer şafalı otların karşılığından hazırlanmış Covid orangise bu ilk talep değil. Daha önce Senegal, Gvinia, Bissau ve Ekvator Gineya'da derman için Medicascara müracaat etmişti.